Dünya Azərbaycanlılarının həmrəyliyi günü və yeni il bayramı münasibətilə ünvanlı dövlət sosial yardımı alan ailələrin hər birinə 100 manat məbləğində bir dəfəlik yardımın ödənilməsinə başlanılıb. Bu məqsədlə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə 5 milyon manat vəsait ayrılıb. İlin sonuna kimi bu məbləğ nazirlik tərəfindən sosial yardım alan bütün ailələrin kartlarına köçürüləcək. Ümumilikdə ölkəmizdə 50 minədək ünvanlı dövlət sosial yardımı alan ailələr var və onların gəlirləri ölkəmizdə müəyyən edilmiş ehtiyac meyarından aşağı olduğuna görə dövlət onlara bu yardımı həyata keçirir. Ünvanlı dövlət sosial yardımı ailələrin tərkibində əmək qabiliyyətli olan vətəndaşlarımız, əmək potensialı olan vətəndaşlarımızın özünü məşğulluğun təmin edilməsi sahəsində də digər bir proqram həyata keçirilir. Əgər keçən il 1200 ailə özünü məşğulluq proqramına cəlb edilmişdirsə, bu il 7700-dən çox ailə özünü məşğulluq proqramına cəlb edilib ki, hansı ki onların da 1000-dən çoxu məhz ünvanlı dövlət sosial yardımı alanlardır.